Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sonuna kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Afganistan İslam Respublikasının Kabil Beynəlxalq Havalimanında xidməti vəzifələrini yerinə yetirən 120 nəfərdən ibarət Azərbaycan sülh məramlısı tam heyətdə avqustun 26-sında gecə saat 01:00 radələrində bu ölkədən çıxarılıb. Müdafiə Nazirliyindən Milli Aza verilən məlumata görə hazırda sülh məramlılarımız və onlara məxsus silah hərbi əmlak hava yolu ilə Ankara şəhərinə daşınıb. Qısa müddətdə hərbi qulluqçularımızın vətənə qayıdışı planlaşdırılır. Qarşıya qoyulan tapşırıqları qardaş Türkiyə qüvvələri ilə birlikdə müvəffəqiyyətlə yerinə yetirən Azərbaycan sülh məramlıları xidməti vəzifələrini yüksək peşəkarlıqla icra edərək Əfqanıstanda təhlükəsizliyi təmin edib.